Məsələ burasındadır ki, ölkədə məktəblərin böyük əksəriyyətində 700 məktəbdə, orta məktəbdə ixtisaslaşma başa çatıb, yəni ixtisaslaşmış məktəblər olacaq, var artıq fəaliyyət göstərir. Yuxarı siniflərdə fənlərin sayı azalacaq, yəni artıq istiqamət bəlli olandan sonra şagirdlər öz hədəflərinə uyğun istiqamətlərdə, fənlərdə dərs alacaqlar. Sürətimiz bu barədədir. 2011-ci ildə Təhsil Nazirliyi tərəfindən Bakı şəhərinin 5 ümumi təhsil məktəbində təmayülləşmə pilot layihə kimi tətbiq olunmağa başlanıb. Növbəti illərdə pilot layihənin şəbəkəsi genişləndirilib və ötən tədris ilində Respublikanın 182 məktəbində təmayülləşmə davam etdirilib. Bu ildən artıq pilot mərhələ bitib və Respublika üzrə kütləvi şəkildə təmayüllü siniflərin təşkilinə keçilib. Təmayülləşmə texniki, riyaziyyat, riyaziyyat iqtisadiyyat və humanitar istiqamətdə aparılır. Təmayülləşmənin aparıldığı siniflərdə bir neçə fənlər ixtisara salınır və şagirdlərin meyil və maraqlarına seçdikləri ixtisaslara uyğun fənlər tədris olunur. Eyni zamanda bu fənlərin tədrisinə daha çox saat ayrılır. 2017-18-ci dərsilində Respublikanın bütün bölgələrinin 722 məktəbində 1206 sinifdə 27.005 nəfər uşaq 10-cu sinifdə təmayüllü siniflərdə təhsil alır. Qeyd etmək istəyirəm ki, təmayüllü siniflər 10-11-ci sinifdə təşkil olunur, yəni tam orta təhsil səviyyəsində şagirdlərin meyil və maraqları, arzuları nəzərə alınmaqla onların müxtəlif təmayül istiqamətləri olan siniflərdə təhsil alması təşkil edilir. Bu necə olur? Məsələn, şagird humanitar ixtisasları seçmək istəyirsə, humanitar meyillidirsə və onun düşüncəsi, təfəkkürü humanitar sahəyə daha çox uyğundursa, həmin şagirdlər humanitar təmayüllü siniflərdə cəmlənir və həmin siniflərdə şagirdlərə öz meyil maraqlarına uyğun fənlər keçilir. 2016-2017-ci ildə təmayülləşməyə qoşulan pilot məktəblərdən biri də 95 nömrəli tam orta məktəbdir. Məktəb 3 istiqamət üzrə riyaziyyat, riyaziyyat iqtisadiyyat və humanitar sahələr üzrə ixtisaslaşmaya qoşulub. 2016-2017-ci tədris ilində bizim məktəbimiz təmayülləşməyə qoşulubdur. Və bizdə 3 istiqamət üzrə təmayülləşmə artıq 2016-2017-ci ildə biz formalaşdırmışıq. Demək, bu hansı istiqamətlərdir? Riyaziyyat, yəni texniki ixtisaslar üzrə, texniki təmayüllüdür. Riyaziyyat iqtisadiyyat və üçüncü də humanitar fənlər təmayüllü siniflərdir. Təmayülləşmə 10 və 11-ci siniflərə tətbiq olunur. Bunun üçün 9-cu siniflər tədris ilini başa vurduqdan sonra qeydiyyata alınır və seçdikləri ixtisasa uyğun olaraq təmayüllü siniflərdə təhsil alırlar. May, iyun aylarında şagirdlər arasında sorğu keçiririk və onlar gələcəkdə hansı ixtisas üzrə təhsil almaqlarını istəyirlərsə, onu müəyyən edirlər, bizə bildirirlər. Bunun əsasında biz proqnoz veririk ki, təyin edirik ki, ola bilirsin ki, bizdə təmayüllər üzrə 2 sinif formalaşsın, ola bilər ki, heç bir təmayüllü siniflər formalaşmasın, adi siniflər şəklində tədris aparsın. Və adi siniflər şəklində tədris aparanda artıq orada bütün fənlər orada tədris olunur. Təmayülləşmə siniflərdə xüsusi tədris proqramları ilə həyata keçirilir. Bu tədris proqramları Dövlət İmtahan Mərkəzi tərəfindən abituriyentlərin qəbul imtahan proqramlarına uyğunlaşdırılaraq hazırlanıb.